Zülfikarov Samir Xəliloğlu 3 iyul 1976-cı ildə Şabran rayonunun Ağbaş kəndində dünyaya göz açmışdır. O 8-ci sinifə kimi burada oxumuş, ailə vəziyyəti ağır olduğu üçün məktəbi yarımçıq qoyaraq atası ilə bərabər işləmiş, ailələrinə dayaq olmuşdur. 1994-cü ilin avqustunda Şabran rayon hərbi komissarlıq tərəfindən milli ordu sıralarına həqiqi hərbi xidmətə göndərilmişdir. Samir Zülfikarov Yaşma qəsəbəsində yerləşən hərbi hissələrin birində xidmət edirdi. Vətəni canından əziz tutan bu gənc əsgər hərbi xidmətini şərəflə yerinə yetirir və bundan qürur duyurdu. Komandirləri nizam intizamlı, nümunəvi əsgər olduğunu nəzərə alaraq ona qısa müddətli məzuniyyət vermişdilər. Bu vaxt Respublikada vəziyyət çox gərgin idi. Bir qrup cinayətkar üsullərdən ibarət silahlı dəstə hakimiyyəti ələ keçirmək üçün dövlət çevrişi etmək istəyirdi. Samir bu hadisədən bərk narahat olur. Belə bir vaxtda evdə necə otura bilərdi? Cəld hərbi paltarını geyinib döyüş yoldaşlarının yanına qayıdır. Milli ordunun əskərləri dövlət çevrişinə cəhd edən qüvvələrlə üz-üzə dayanmışdı. Onlarla aparılan danışıqlar nəticə vermir, qan tökülür. Samir dövlətçiliyimiz, suverenliyimiz uğrunda canını qurban edir. 17 mart 1995-ci ildə o, əbədiyyətə qovuşdu. Subay idi. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 sayılı fərmanı ilə Zülfikarov Samir Xəliloğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdir. Şabran rayonunun Ağbaş kəndində dəfn edilir. Şabran rayonu 3 sayılı orta məktəb onun adını daşıyır. Məktəbdə büstü qoyulmuşdur.